Kanala abunə olmağı və bildirişləri açmağı unutma. В общем, chapter 4, don't give up on me. Mənim uğrumda pes eləmə, yəni vazgeçmə məndən, belə deyək. Heç bir şey, davam eləyək. Pes eləmə mənim uğrumda deyil, yəni məndən vazgeçmə. Dayanla, bə butulka görürəm, butulka görürəm. Gözlə bir dənə butulkanı götürüm, sonra keçməyəcəm vaz. Tak, quşmuş falan var mı burada? Quşda bir siz nəyə yaxşıdır? Bütün şəhəri görməyə kömək eləyir. Və mən elə gəlir ki, qarşıda quşlar olacaq, amma qayıqdan çox uzaqlaşsaq qaralacaq buralar elə. Ya yox. Ya o bəzi problemli yerlərdədir elə. Tak, düşünmürəm o quşlar çox da təsir eləsin ümumi hekayəyə. Ona görə quşları yola verə bilərik. Amma bu digər şeyləri təbii ki, çalışaq bacardığımız qədər toplayaq. Digər şeylər deyəndə tulkadır. Tulkadan başqa heç nə yoxdur. Quş da qabağımıza çıxar toplayarıq, çıxmaz toplamarıq. Yəqin ki oyun özü qabağımıza çıxardır onları. 11-ci qutu. Məktəbdə mən öz dostlarıma dərs zamanı qısa mesajlar yazmağı xoşlayırdım. Məktublar səndən fərqli olaraq mənim dostlarım mənə geri cavab yaza bilirdilər. Şu. Bir dənə şu eləsin, baxaq görək harda quş, harda butulka var. Və deyəsən görmədim heç nə, çünki heç nə yox idi elə. Daha qayığımız ara qaldı. Qayığı hardasa saxladım mən. Qayıq hardadır, tak, ora düşmək istəmirəm. Tak, qayıq hardadır, mən qayığı ara qoydum. Allah, qayıq ara qoydum mən. Görüm suyun içine. Bence qabaqdadır qayıq. Çünkü geri qayıtdıq biz. Hə, bax burada yandadır. Tak, biz gedirik quşu, daha doğrusu Kane qardaşını Sunny, yəni günəşli. Gedirik günəşlini xilas eləməyə. Və bir dənə də şu var orada, bir də gözlə. Bax, mən qayığı belə döndərmirəm. Prosa, bax, bir dənə düymə sıxmışam, bax. Və D düyməsini sıxmışam, qayıq öz ətrafında quruq vurur. Mən yazıq sanım, nağarım. Yəni, idarəsi belə çətindir bunlar. Tak, bu tərəfə bax, bax, bax. Gözlə. Qayıqdan düşmədən şu eləyə bilərik. Yox, ha, eləyə bilərik. Şu. Və nəsə bu dəfə quşun arxası hiç uçmadıq. Yəqin ki, qayıqdayıq, ona görə. Bir dənə zadni verdiyim idi ki, qayıq quruq vurdu ətrafında. Tak, butulka görürəm, butulka. Daha çox butulka hekayənin daha da dərindən öyrənilməsinə kömək eləyir. Ona görə... Bax, eyni düym, fərqli düymələr eyni hərəkət eləyir. Mən sıxıram ki, bunu qırağa döndərim, qayıq zadni vurur. Qayığın dairəsi çox anormaldır deyimizsə. Butulkanı... Hə, 12-ci butulka. Bu şəhər mənə ev kimi hiss edilir. Hər bir parçası, hətta bu balkon. Bir dənə də şu eləyək. Mənə elə gəlir ki, oyun özü elə eləyir ki, o butulkaları falan götürək. Yəni, bizə minimal diqqət lazımdır hər şeyi yerinə yetirmək üçün. Şu. Və görürəm orada bizim qardaşımızı, daha doğrusu Kane qardaşını. Kane qardaşı çox pis vəziyyətdədir. Qayığı sürək bu tərəfə. Çünki burada xüsusi yer var qayıq saxlamaq üçün. Bir də niyə yolda saxlayaq ki, qayığı? Və indi gəmiyə minəcəm, gəmi yenə 180 dərəcə fırlanacaq öz başına. Burada həm mouse-dan hərəkət edilmək olur, həm... Tak! Quş da oradakı. Yox, elə bildim balkonun küncündə quş var. Çox oxşuyurdu çünki. Buralarda quş var. Quş var hə, buralarda. Cip. Bili. Daha bilmirəm nətər çağırım quşları.
Tak, gəlin bir kruq vuraq bura. Onsuz da tələsmirik. Görürük. Çeyin qardaşla görürüm tələsmir heç hələ oturub orada səs də çıxmır. Da olan olub qo biraz butulkalardan zaddan axtaraq. Bax gördünüz, quş gördüm bir dənə. Şu. Ha, quşların hamısı qardaşına qayıdır. Fikir verin mən, indi başa çatdı o mənə. Deməli bu quşların qardaşına köməyi var, müəyyən bir faydası var. Butulka da tapdım. Mən nəsə çəkmək haqqında fikir. Çəkmək o çəkmək yox, şəkil çəkmək mənasında. Qız mən ilk dəfə görəndə necə reaksiya verdiyinə haqqında. How do you... Ha, qızı ilk dəfə görəndə o mənə necə də baxdı. Ondan sonra başa düşdüm ki, şəkil çəkməkdə bir zibilə yaramıram. Okey. Close elədi, örtdük, qaydaq bir dənə qaqaşın yanına. Günəşlin yanına. Görək nə vəziyyət. Vəziyyət nə yerdədir. Sani, gəldik sənin yanına. Pabratski qaçma. Ki səndən söhbət eləyə bilək. Sən çox səslisən. Yəni, çox... Gözlə, mən sadəcə kömək eləmək istəyirəm. Da bizi gəzdirmədən ola bütün dünyada, ora bura. Tak, ora necə gedək çıxaq? Ora incənəz oradan gəlmişdi, elə papirası. Burada keçid var. Deməli belə çıxır ki, qayığı saxlamalıyıq buralarda bir yerdə. Ya da ki, yox. Ya da ki, hə, bilmirəm, gedirik, baxaraq. Ha, o sən, onlar səni eşidəcək. Və bizi tapacaq, yəni məni tapacaq. Oğlan qorxur ki, uşaqlar tapacaq o gizdən parçalanıyam. Deyir ki, səssiz ol, onlar məni görsələr, onlar məni öldürəcəklər. O deyir, məni qorxutmağa başladı, niyə özünə yaxın buraxmır, butulka var. Gözlə butulkanı götürüm, davam edirik onu çeyirəməyə. Deyir, elə bir şey mümkündür mü ki, insanın ilk dəfə görəndən nifrət eləyəsən? Hansısa bir qıza deyəsən, nifrət eləyir kimsə, deyir. Qızıl saçdı qıza. Hələ ki bizi görmür. Aaa, çatdı. Biz bunun yanına piyada getməliyik ki, bizi görməsin. Çatdı. Demək bunun yanına biz belə sakitcə gəlməliyik, sakitcə. Belə gəlirik, çürüyük, qayğı burada saxlayırıq. Təbii ki, yaxşı saxlamadıq, amma saxladıq da bacardığımız qədər. Bizə baxır o. Sani mənəm. Mənəm, ay ya Allah. Sani. Mən bilirəm, sən oradasan, Sani. Mən söz verəm, imkan verməyəcəm səni incitsinlər. Baha. Mən kömək eləmək istəyirəm sənə. Yaxşı. Hədə
Al işte suyun içine. Takmaya bura yol göstərir. Day bilmirəm niyə bura. Ora qaydıq yəqin ki. Və qayığı yenə döndərə bilməyəcəm yerində. Ha, şimdi yer o sahnenin arxasıyla sür. Yaxşı. Sür daha doğrusu gəmini apar. Gəmini sürmürlər yəqin ki elə. Yoxsa sürürlər gəmini. Bax, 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 mən sola döndərmək istəyirəm. Gəmi kruq vurur sağ tərəfdən. Bu adamı arada bezdirir. Və çox bezdirir. Dəhşət dərəcədə bezdirir. Hə, Sani, apar görün bizə. Sani? Where did you go? Sani hara getdi o? Amşama şarikı yenə tapdaladılar qaralar. Qara zəhərlər. Və nə oldu? Suyu təmizlədi. Deməli arada nəsə ümid yaratdıq Sani-də. Ki düşdü bizdən dayandı biraz. Hoppa, əməli başda bir rayonun suyunu azaltdı. Beautiful. I know this neighborhood. It's near Sunny's gym. Ha, Sunny'nin deyir, məşq zalı yanında. Deməli Sally, Sunny bizdə şeyə də gedirmiş, məşqə gedirmiş. Okay, okay. Butulka mutulka görmürəm amma şarika görürəm. Tak, çalışaq butulkalardan axtaraq nəsə, yəni düşmüş də yəni bu boyda. Bu tərəfdə dardadırsa, tak, çıxaq yuxarı. O da şarik oradadır. Prosta yenə də biz butulka axtaraq, şarik axtaraq. Görək axırı nə olur. Ara gəldim, çıxdım. Ayda bu boyda yol gəl, heç nə tapmadı. Yəni çox mənasız olur axı. Buradan tullansam ölmərəm. Yox. Yox. Şükür ki bu oyunda ölüm söhbəti yoxdur. Belə vəziyyətdə ölümdə. Yəni çox belə mənasız olardı. Hey! Hey! Burada sən... Darxırdım sənin ötürü. Just try to not get yourself trapped again, okay? Çalış ki özün bir də təliyə düşməyəsən. Salmayasın özün təliyə, okay? Şarikə deyirik biz. Şarikdə nəsə nəyinsə hissidir də yəqin ki. Da, buradan çıxırıq yuxarı. Hah, quş. Hah. Davay, getdin. 15. Demək olar ki, yarısını tapmışıq da, yəni 32-dən 15-ini tapmışıq. Bir də olsa yar olur yəni rolun. Tak, bura çox sakitdir. Mənim nəsə ürəyimə pis şey də var. Oh no. Go away. Dedim daha. Yox, geri çəkil. Aha, indi şarika tutacaq bax. Oh god. Ha, şarika şeylədi. Təliyə saldı. Ha, şarika döyürlər. Biz gəlib burada şey eləməliyik. Bunlar azad eləməliyik. Vəssalam. What is happening? Nə baş verir? Ah, şarikin arxasında qara şeylər. Tələs, Sunny. Tələsə, gecikəsən dərsə. Deyir, zəhrəm gedir idman dərsindən. Ah, Kay'in səsi də arxa fonda danışan. O mənə nə demək istəyirdi, Kay soruşur.
Demek istedik ki düş aşağı. Döyüş Glowy deyir, parıltılı şey deyir. Şarika deyir ki döyüş, yani şey eləməm. Tak. Yaxşı. Hara getməliyik? Həş. Ta, pilləkənin biri buradır, biri bura. Deməli bir çıxıb o 3 dənə gördünüzsə 3 dənə şarik atdı. O 3 dənə şariki azad eləməliyik ki, böyük şarik də azad olsun. O buradadır, o da böyük şarik. Ya kiçik şarik buradadır, daha doğrusu. Gedək toxunaq buna. Mənim dostlarım arada mənə elə vurur ki, çox pis incidir. Huh? What's that, Sunny? Nothing. Aha, oğlan deməyə çalışırmış. Qız prosta fikir vermirmiş, yəni öz işlərinlə, gözlərinlə. Aaa. Oğlan şikayət edirmiş ki, dostlar, yəni dostlarım, dırnaq arası dostları məni vururmuş və çox pis incidirmiş. Və mənə elə gəldi ki, Gökçey naushnikdə idi, ona görə elə eşitməyib. Oğlan da təkrar eləmədi prosta. Tak, bu nədir bəs? Bu nə deyəcək bizə? Niyə mən onların zarafatlarını dözürəm? Hamının xoşuna gəlir, bircə məndən başqa. İçinə bəhməz, niyə bunları xatırlamıram mən? Mən bu qədər diqqətsiz idim ki, nə olub mənə? Mənimlə nə problem var yəni? Key yavaş-yavaş başa düşür ki, nəsə problemci Keydə də var imiş də, çünki... Hə, deməli, o tərəfə belə gedirik. Key öz günahını başa düşməyə başlayır, yavaş-yavaş. Davam edək görək nə olur. Şarikdən 3 sənə deyilmiş, deyəsən 4 dənə imiş. Gedək görək necə olur. Tak, azad elə. What's wrong with me? Mənə nə olub? Deyir, özümü gücləndirməyə çalışırdım. Çalışıram. Güclü olmağa çalışıram. Aaa, oğlan deyirmiş ki, oğlan düşünürmüş ki, özünü gücləndirsin, bədənini bərkitsin, amma onlar ona hələ də zəif deyirdilər, çünki sən atan zəifdir, çünki elə deyirdilər o saniyə. Key isə hələ indi deyir ki, nə sən nə də ki, sənin atan zəifdir. Onlar hamısı səni sadəcə pisləmək üçün onu deyirdilər. Tak, buradan ara qalxırıq, belə qalxırıq. Bu arada quşların yarısını toplamışıq artıq. Butulkalara isə hələ çox var. Quş yoxdur ətrafda, yaxşı. Bu nədir? Mən bundan üzləşməliyəm, mən çox zəyivəm. Mən sadəcə bunun üçün deyiləm. Vayni nədir bilmirəm. Deyər ara çox pis hissedirəm özümü ki. Bəlkə də yaxşı olar ki, mən yaşamağı dayandırsam, dayansam. Key daha gülməyə başladı. Keçmişdi bu. Nə dedir, çox gülməlidir. Ağışdı sani. Deyir, eşitdiyim bütün hər şeyi qaçırtdım. Təzdən başlaya bilərsən. Amma birinci buna bax, mənim boyfriendim, yəni sevgilim mənə çox gülməli iç şəkli göndərir. Ona bax birinci deyir. Bir-bir buna bax, acınız fikrim yayınmışdı da, gör nə gülməlidir. Deyir, sənə heç nəyə bilmirsən, sənin boyfriendin də heç nəyə bilmir. O deyir, sakitdə uşaq kimi davransın özünü. Uşaq kimi davransın. O da deyir, yox, mən uşaq deyirəm. Bax, deyir, bağışda. Söz verirəm ki, qulaq asıcam, dostların haqqında danışırsan. Nəsə bir də bir şey.
Oşun, problemin nədir deyir Key? Soruşur. Key soruşur. Deyir elə səslənir ki, mənim problem. Sunny, wait. Aa, Sunny də qaçdı. See you later, I guess. Sunny, Sunny deyir, yaxşı, okey, sonra görüşərik. I'm so sorry. Sorry, bağışda Sunny deyir, çox idiot idim, yəni axmaq idim. Not this time. Amma indən sonra sən tək deyilsən, bu dəfə tək deyilsən. Sunny's back again, a little baby girl. I'm not a girl. Oh, is that so? Well, then choose it. Ha, Sunny deyir, gəldi yenə, balaca qız, oğlan. Allah, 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 nə baş verir? Ha, bunları tapmalıyam, okey. Tamam, bunların əlindən qaça-qaça şey eləməliyəm, oradakı o şar... Ay, çətindir bunların arasından qaçmaq. Aa, çox pis öldürürlər adamı. Və öldüm. Yox, deyir, mən Sunny-yə kömək eləməliyəm və iradəli, çox iradəli qızdır. Gidək görək nə olur axıra. Biz arada bunları görmürəm heç, bunlar mən ilişəndə. Uf, vurdu havada. Şo, təmizlə, corruption-ı təmizlə, yəni çirklənməni təmizlə deyir. Şo, təmizlədik. Sübut elə ki, oğlansan, qız deyilsən. Dostları deyir ona. Yox, deyir, onlar nə elədilər Sunny-yə? Ay bilə, ay bilə, yenə. Yəqin ki, yazığı paltarını zadı əlindən alıblar, nə bilim. Valla götürmədi şarikəyə. Bir götürdü. Arada bunlar baba elə gizlənir, otururlar, görmürəm onları. Bax, bax, olmadı ki bu. Arada çox zayob eləyirlər adamı, deyim sizə. Azca qalıb və azad olacaq bu, yəni az qalıb deyir. Bir kruq beləyəcək yəqin ki onu. Hə. Bu, gülməli deyil. Haa, şalvarına aşağı salın onun. Dedim də, şalvarını çıxardıblar, paltarlarını çıxardıblar. Zorla. Çox iğrenc bir şeydir elədiklər uşaqların. Amma deyim sizə, həqiqətən həyatda elə şeylər olur. Olur. Bak, biri harada qaldı şarikin? Görmürəm. Bir şapalaqlıq canım var yəqin ki. Yox, iki şapalaqlıq imiş. Ha, bir də buradadır. Allah, Allah, vəsə, davay, davay, təmizlə. Vəsə deyir ki, Key deyir ki, narahat olma, sən daha tək deyilsən. O deyir, qız kimi qışqırırsan. Çirkin bir qız kimi. Şalvar aşağı, şalvar aşağı, şalvar aşağı, hamı qışqırırdı. Ha, ha, ha. Yazığı prosta alçaldı cəmaat, uşaqlar. Ala saldılar kruqa, ala saldılar kruqa, çox pis ilişdim, ala öldüm, ala vəsə. Yox, hə. Amma bu dəfə öləcəm, çünki çox sıxdılar. Eləyəmirəm heç bir şey. Ala bir dənəs qaldı, bir dənəs qaldı, bir dənəs qaldı. Ala vəsə, ay bilə, ay bilə. Öldüm. Yox, deyir, mən Sunny-yə kömək eləməliyəm. Oyun baqa düşdü. Oyun baqa düşdü. Eyni basılı sıxmamalıydım. Hala nə oldu?
Oyun bug'amı saldım ben. Ne oldu bela? Oyunda zaman dayandı. Yoxsa oyunda mı belə nəzərdə tutulmuşdu? Yox, yəqin ki oyunda belə nəzərdə tutulub. Davay təmizlə, hepsi o təmizləndi. Deməli, Sunny'ni çox pis alçaldıblar. Uşaqlar. Dost dedikləri də güya dost. Gülürlər, bax, tamam. O da ağlayır. Çox kədərli oyun. Uşaq olma, nə bilim. Onlar sənin dostların deyildir ki. Bəsdir artıq. Kifayətdir. Stop, dayanın, qışqırır monster. Monster dediyimiz bu vəhşi, böyük vəhşi. Ha, nə oldu, rahatlıq tapdı. Ümid edirəm uşağa heç nə olmayıb real həyatda da, yəni bu xatirələrdir bu. Sani, bağışda, mən bunların heç birini görməmişdim əvvəl. Bağışda, sənə qulaq asmadım deyə. Mən indən sonra səni heç vaxt tək buraxmayacağım, söz verirəm, okey? Nə oldu? Gülür bizim qəhrəmanımız. Oh! Sunny'nin əsl həyatdakı görünüşü. Ala biraz sirliydi, saçı da biraz açıqdı. Nə var ki burada? Nəyə qız oxşuyur bunun? Sunny! Oh, Sunny deyir, hər şey yaxşı olacaq. Və bizim qayxanı Aptos düzürük. Oba, gəmi. Atağa gəmi. Üzə gəmimiz var. Yoxsa Sunny-ni gəmiyə yola saldıq. Tak, çıxaq gəmiyə baxaq görək gəmidə nə var. Sonra öz qayığımıza. O deyir, mən niyə bu qayığa çıxa bilmirəm mən də. So, aydındır. Bu deməli Sunny-nin qayığıymış. Okey. Yaxşı. Okey deyir, yaxşı. You okay, Sunny? Yaxşısan, Sunny. Hə, zordur deyir. Nəsə dedi, eşitmədi. Heç nə eşitmədim. Başa düşmədim. Monster olanda onu daha yaxşı eşitirdim. Yəqin bunun arxası da sürməliyik də. Nə qəribə gəmdir. Çox qəribədir. Birinci monster haqqında pis şeylər danışdı. Amma onlar düz idi. O demişdi ki, mən ancaq özüm haqqında düşünürəm. Mən onu əvvəl görmürdüm, and içə bilərəm. And içirəm. Amma ağzından mən indi Sunny həqiqətən də qulaq astım. Əsas odur. Mənə maraqlıdır. Mən o qızı yenə görəcəm təzən. Elə mənə elə gəlir ki, bir həyatdır ki, onu görmürəm. Kimi axtarırsa hər halda ümid edirəm ki, o onu tapdı. Mən şadam ki, Sunny yenə də insan, yenə insandır yenidən. Arxasında eşitmədim, daha doğrusu görmədim, daha doğrusu oxuya bilmədim. Və belə hara gedirik biz bunun qayığından. Amma çox mənzərəli oynadı. Ha, Sunny, yaxşısan? Yenə eşitmədim nə deyir.
Just stay there. There's gotta be someone who can help us. I'll have a look around. Tak, gözdə orada da ola bilər ki bizə kimsə kömək eləsin. Kömək elə biləcək kimsə ola bilər buralarda. Gedək yəqin ki o şığa tərəf getməliyik də, orada şıx var görürəm. Hazırsan mənlə bir kruqda üzməyə? Təbii ki sən buradasan yenə. Okey. Sən bilmirəm o nə tərcümə edin sizə. Və bəşim balıq tırkalayır ki gəl sən də çəməyə. Və bəşim oradakı hörümçəkdir ya qıllı bir şeydir, xoşlamadım nədir, indidən baxıram belə heç ləzzət eləmir. Amma bu bölümü yəqin ki burada bitirirəm. Növbəti videolarda görüşənə dək video like atmağı unutmayın. Və özünüzə yaxşı baxın dostlar, hələlik.